Vaxtilə bizdə kütləvi şəkildə legionerləşmə gedirdi. İndi onun qarşısı biraz azalıb. Yəni bir istərdim ki, sizin fikrinizi bilim bu sahədə. Yəni ki, legionerləşmənin bu qarşısının alınmasının Azərbaycan idmanına faydası. Yəni əslində mən də bu fikirdəyəm ki, düzdür, Azərbaycanın bayrağı qaldırılanda kimliyindən asılı olmayaraq, milliyyətindən asılı olmayaraq bunun belə deyək də heç bir əhəmiyyəti yoxdur. Ancaq istənilən halda müəyyən qədər mən düşünürəm ki, bir var özümüzünkünün qazandığı medal, bir də var ki, legionerin, cəlb olunan legionerin qazandığı medal. Tamamilə fərqli-fərqli dadları var bunların. Bilirsiniz, mən burada mənim öz bir konsepsiyam var. Legioner cəlb oluna bilər. Əsas məsələ hansı məqsədlə cəlb olunur? Aydın məsələdir ki, legionerlər gəldikdə bu idman növünün inkişafı artır. Çünki nümunələr gəlirdi. Biz bugün Kubanın boks üzrə qabaqcıl ölkələrdən biri olduğunu bilirik. Bu necə başlayıb? Bu bir Rus İvanov idi, şərh etməyəsi familiyası təqdir. Kubaya məşqçi göndərilir. O özünün məktəbini yaradır və ondan sonra Kuba idmançıları bütün dünyada fərqlənməyə başlayırlar. Yəni məşqçi də legioner gətirmək olar. Xüsusən idman oyunlarında, məsələn, Neftçinin 66-cı ildə uğurlu nəticəsinin əsasında, məsələn, 65-ci, 64-cü illərdə Neftçinin tərkibində Qalazetsin oynaması, Margunovun müdafiədə oynaması, bunların böyük təsiri olub. Legioner gətirirsən ki, səninkilər ondan öyrənsinlər. Legioneri gətirib özünkini əvəz edəndə, o tamam başqa şeydir. O ziyan olur. Bizim Olimpiya dövrümüzə baxaq da 96-cı ildən bu yana. 96-cı ildə bir medal qazandıq, ancaq Namik Abdullayev. 2000-ci ildə 3 medal qazandıq, hamısı özümüzünkilər. 2004-cü ildə 5 medal qazandıq, hamısı özümüzünkilər. 2008-ci ildən başladı legionerlər. O vaxta kimi ki, son olimpiyadada cəmisi bir nəfər idmançımız oldu. 2 nəfər öz idmançımız oldu, qalanlar legioner oldu. Bu da nədən irəli gəlir? Tez nəticə əldə etmək istəyi. Tez nəticə əldə etmək üçün həmin o funksionerlər, federasiyalarda və yaxud da legioner gətirirlər və tez nəticə əldə edirlər. Amma bu nəticənin gərək təsiri olsun. Bu nəticənin gərək sənin gələcək nəsillərdə, gələcək yarışlarda öz idmançılarının iştirakını təmin edən bir nəticə olmalıdır. Bu cəhətdən Hətta mən deyərdim ki, Çingiz müəllim, yəni o arada tez nəticə əldə etmək istəyi ilə buraxılan pullar və sərmayələr də demək olar ki, havaya sovrulmuş pullar olur. Çünki kökü olmur. Yəni özülü olmur, ona görə də bax sonraki biz bərbad vəziyyətlər görürük. Misal üçün voleybolda bir müddət gördüyümüz kimi necə bizim komandalarımız var, necə oynayırlar. Sonra arada boşluq, yəni demək olar ki, amma bilirsiniz, burada bir məsələ var da, yenə də bu legioner məsələsi çox qəribədir. Məsələn, bizdə elə legionerlər var ki, tutalım ki, Şubina legionerdir, vaxtı ilə gətirilib, qalıb, bugün siz heç birimiz onu legioner sayılmırıq. Deyə bilmərik. Mən Mariya Stadnika legioner deyə bilmərəm. O uşaq vaxtında, cavan vaxtında gəlib və qalıb burada və buradan da, indi də burada işləyir. Yəni, buna da legioner demək olmaz. Yəni, insanlar yer dəyişirlər də. Məsələn, Fransanın Olimpiya komandasının 50%-i qara dərililərdir, fransız vətəndaşlardır. Onlar legioner deyirlər, onlar köçüblər, burada yaşayırlar. İngiltərədə eyləcədir. Yəni, idmançıların qara dərili idmançılar, xüsusi atletikada çoxdular, uzun məsafəyə qaçanlar falan. Onları heç kim legioner saymır. Bu gəlib yaşayırsa, bu başqa məsələdir. Gəlib, bir il, 2 il çıxış edib gedirsə, bu tamam başqa məsələdir. Onu da tapmaq çətin məsələdir. Psixoloq olmaq lazımdır ki, götürəndə biləsən ki, bu sənə bağlı olacaq sənin ölkəvə, yoxsa da bunun işi, peşəsi və yaxud da məqsədi birinci növbədə pul qazanıb qaçmalıdır.